Baxsam Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cürnə atsan atan yırıq səni. Eminim durumudan hər bir kəsə kömək olur. Ərzağını almaq üçün hər ailəyə dəstək olur. Hər əhdə pul göndərir, çox insana örmək olur. Ay əmin sən layiq sən əlsən atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cürnə atsan atan yırıq səni. Yolla gedir, belə insanların çox arzuları yerinə yetir. Pilot qardaş nə qədər maaşımla yardım edir. Mən əsad aparıram bu oğlan atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cürnə atsan atan yırıq səni. Dar gündə bu millətin halına yanan yoldaşlarım. Nə qədər dərdinə qəmlə şərikdir sirdaşlarım. Adların çəkməsəydi lənkəranlı qardaşlarım. Hamısı fəxirdir lənkəran atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cürnə atsan atan yırıq səni. Masallının nə qədər olub olacaq qaçaqları. Adların çəkməsəydə gəlib çatıq soralları. Nə qədər yardım etdi masallının uşaqları. Sizi biz tapşırırıq yaradan atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cürnə atsan atan yırıq səni. Qaçmazdı çəkmirəm adlı köməkli göstərdirib. O qədər ev əşyası alıb evlər düzəldirib. O qədər xəstələri də əməliyyat elətdirib. Sanki gəlmişsən bu cür dövrən atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cürnə atsan atan yırıq səni. Nə qədər ailələrə inib yardım payını. Köməyini eyləmişsən hər yanatan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cürnə atsan atan yırıq səni. Millətin dar günündə gərək olubdu şəmçirdilər. Çoxlarına dayaq olubdu gərək olubdu şəmçirdilər. Karantində millətə kömək olubdu şəmçirdilər. Siz bir dayaqsız Azərbaycan atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cürnə atsan atan yırıq səni. Gəncəlidə yardım edib çox adama. Hər zaman halallıq edib, əl uzatmaz harama. Zorun adlı fəxirlə deyirəm indi yama. Dayaqsan əmşəkəsiz insan atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cürnə atsan atan yırıq səni. Naxçıvanlı da daşlar örməkdir hər birimizə. Hər vaxtı kömək eləyir əlaqə bir zəngimizə. Nə qədər yardım edib bölgə bölgə ölkəmizə. Kəsibdi toxlu qoyun qurban atan yırıq səni. Sən iftiharsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cürnə atsan atan yırıq səni.
Ver ikiyə. Çimirsən çim? Çimirsən çim? Yox, hə, bura çıxaraq, yox, yox, bakaraq. Hə, nəyə bakarsın? Yerə mənə də yoxum. Sonra əlim, suda davleniyə yoxdur. Yox, yüngül axı, hə? Deyirin, pincan deyirin. Hə, səhər, qəşəm. Baxın, insan, uğru var, nəsə qaranlıq bir şəkəm görür. Adamın əsəbi. Çəkir belə. Səhər, qəşəm.